Bak bu şəkildəki kimdir? Bidi nə bilsin? Necə xanımlar bilərlər ən azından. Fəzay müəllim, bilə bilərsiniz kimdir o? Röya yoxşur, hə? Alma xanımın cavabı var. Sifətini bağlamışsınız deyirsən ki. Röya Ayxan deyirlər. Açın görək. Bak, Röya Ayxan. Bəli, bak, bilmək olar. Çünki bu geyiminlə möhtəşəm konsert etmişdi Respublikamızın xalq qarşısında. Ona görə düşünürdük, bilərsiniz. Növbəti şəkildə aslı yox, belə. Bədən ölçüləri, belə möhtəşəm bədən ölçüləri. Növbəti şəkil, amma tez açmayın uşaqlar şəkilin üzünü. Məncə geyimindən tanımalısın. Sakit. Kimdir? Bax, həm ifa tərzini, həm geyim tərzini çox tez-tez. Bax, deyim, bu klipdə, klipdəki olan geyimidir də o geyimi ilə... Damladır. Damla. Sizcə də təyyar bəri damladır. Bilmirsiniz. Damla deyil. Fəzər məlim, siz necə düşünürsünüz? Son olaraq bir dəfə mən bu geyimi görmüşdüm, elə ona görə də yəqin ola bilər Damla xanım. Bu verişdə görmüşdünüz, yoxsa klipdə? Bu, o geyimi ilə bu verişdə də gəlmişdi. Alma xanım düz dedi, damladı, halaldı, doğru almışdıram. Növbəti şəkil. Elnar Abdullayevadır. 100%. Anında. Oradan bildim bunu. Çünki biz bu tədbirdə bir yerdə olmuşuq. Ha, bu yaxşı olmadı. Elnara xanım Abdullayevanı efir vasitəsilə də salamlayıram. Bu şəkildə mən də varam. Doğrudan. Bu şəklin, yəni ikinci şəkləni var, mən də varam burada. Növbəti şəkil. O. Oturuşundan. Dayandı, sən, o da bilmir, ha, kimdir? Mən demirəm, redaktorumuz bizə deyin, heçimizə biz ipucu verək. Ha, kimdir? Alman xanım. Bir ipucu verə bilərəm. Bu yaxınlarda ailə həyatı quracaq. Talib Tale. Oy, Talib Tale, bəli. Bak, bu gündəmdir. Dünən sizin verişdə, baxdım TikTok'da. Oradan bildim ki, ailə həyatı quracaq. Bizə baxırsınız, yoxsa yox. Tamam, növbəti şəkil. Hə. Tamam. Bax, təyyar məlimdir ki, köməkli eləməyək, bir baxsınlar. Təyyar məlimdir ki, bunu oxuyur, yaxşı eləyir. Yaxşı, yox, yox, o köməkdir. Olmaz, sakit. Təyyar məlim, siz də kimdir? Valla, elə yerin göstərisi də nə bilim, Allah səkin olsun. Üzü yox, falan yox. Mən yazıq, nə bilim onu. Fəzal məlim, sizcə? Buradan yaxşı görünmür. Gəlin bura. Gəlin burada. Yox, elə buradan da belə pisdə öyle yani. Deyil, buradan da pisdə. Amma çox balaca böyle... Elə çəkilib ki bu şəkili, bir qərbə elə... Yox, yox, qız elə balaca qızdır da. Bax, gənclər arasında çox... Səydə deyil. Səydə yoxşuyur Sultana. Kim? Səydə Sultan. Səydə Sultan deyil. Deyil. Gənclər arasında çox sevilir. Mahnıları... Bax, mən istəyirəm ki... Kim? Hissdir, his. Bir dəqiqə. Niyə his olsun? Gənclər arasında. Dəyər məlim, siz necə düşünürsünüz? Valla, Alma xanım baxır o işə. O şey deyir, Allah Alma xanım. Şəkil xoşuna gəlir. Gənclər arasında. Şəkili çox çətin seçmişsiniz. Bir dənə qulaq asın. Gənclər arasında çox sevilir deyəndə ilk yadınıza his düşdü. Yəni, pop sahəsində yadıma düşdü, bəli. Tamam, onda düz deyilsiniz. Son vaxtlarda. Hisdir, doğrudan da çox sevilir his. Bak, bu da his. İfüzü olmasaydı tapa bilməzdim, çünki şəkildə çox fərqli çıxıb. Yox, o tanımıram, yox. Hissi tanımır. Ya, orada yox idi, bu normal aldı. Tanımaya bilərsiniz. Burada yox idi. Çox istedatlı bir ifaçıdır. Bəli, bəli, təyyar məlum. Çox istedatlı bir ifaçıdır. Bəli, çox istedatlıdır. Növbəti şəkil. Növbəti şəkil. O, bu kimdir? Burada Photoshop var, yoxsa yoxdur? Yox. Kimdir? Məncə var. Hər üçünüz tanıyırsınız, yəni. Baxın, onun... Çox dəbli xanımdır. Geyim üzrə butiki də var. Kim? Cünay İbrahimli. Aa, təyyar məlim dedi oradan. Hə? İmanı təyyar məlim dedi. Eşitmədim axı mən. Dedi, yalan deyək. Geyim butiki var da, Cünay İbrahimli. Geyim üzrə butiki var. Bəli, Cünay İbrahimlidir. Hətta təyyar məlim oradan gördüm, dedi Cünaydır. Efir vasitəsilə salamlayıram Cünay xanımı da. Uğurları bol olsun, çox dəbli xanımdır. Çox zövqli xanımdır. Mahnılarına da söz yoxdur. Növbəti şəkil varmı? Aha. İndi gəl tap. Təyər mənim bu şəkildə xoşunuza gəlmədi. Valla, boynuma qoyulur, bəyəxsi ilə mən demədim. Yox, Cünay demişdi. Təyər mənim, burdan da bir şey anlamışsınız.
kapalı. Biraz burada da yok uydun almak. Ya burada olmadı. Ha burada olmadı. Bakın Fəzay müəllim, siz taparsınız. Bu biraz bizim Samirə xanıma da oxşuyur. Aha. Aşıq Samirəyə. Xeyir. Ya bilirəm, başa düşdüm. Biraz. Çünki onun da tərzində belə bir şey. Amma bu da estrada müğənnisi, səhv eləmirəm. Bəli. Qınanılan. Qınanılan bir ifadə. Adı gündəmdən düşməyən. Adı gündəmdən düşməyən. Nəyə görə qınanılan? Hər açıqlaması. Nəyə görə qınanılan? Deyirəm də, hər açıqlaması gündəm olan biridir. Elə qız oxşayır. Səsi var. Seçdiyi mahnıları qınayırlar bəzən. Amma tərzini heç çox dəyişmir. Hə, tərzini də deyir dəyişmərəm. Nə ifa tərzini, nə geyim tərzini. Gənclərdəndir, hə. Yoxsa? Gənc deyil, də illərdir. Gənc sayılar, orta yaş. Bir şov əliyə eləyərəm, amma bilirəm ki, sən gelib məni öldürər. Eləmə. Eləmə. Bak, kömək eləyirəm. Ya, onu desəm anında tapacaq. Yo, demə. Baxın, iki... Yaxşı, Tovuzdan da. Deyirsiniz, gənclərdən... Gənc deyildi. Tünzalə xanıma oxşuyur, amma... Yox, Tünzalə xanım da deyil. Tovuzdan. Tovuzdan. Tovuzdan başqa... Kim? Şəbnəm xanım deyil, bu biraz çəki baxımından... Şəbnəm Tovuz. Hə, Şəbnəm xanım... Ola bilər. Necə? Heç tağılır. Deyir, Şəbnəm xanım biraz çəkilidir axı, bu xanım ola bilər. Bu klipdə ola bilər ki... Şəkildə arıq düşmək olur da. Açın, açın. Həm də paltar arıq görsə də bilər. Şəbnəm Tovuzludur. Yox, çox çətin seçim oldu. Ne dediniz? Yox, mən dedim ki, yox, maşallah. Şöhrətdir bu, şöhrət. Bir dayan da. Bir dayan. Şəkili görürüm Instagramda. Bir şəkili görürüm. Uşaqlar, Instagramdan götürməyin, dedin, nardan götürək. Demin görsəydiniz, Fəzan mən biləcəkdiniz şöhrətdir. Velosipedlərin yanında nə qayırsın, Ayşe? Bəzi, bir sənə dəri, bəzən elə insanlar var ki, onların özünün bir duruşu var da. Yəni, duruşdan bilirsən ki, yəni bu filan kəsdir. Yəni, İndi yaman danışırsınız. Bir dəngə, bax, bu şəkildə, deyən bir qız, deyən. Bunu siz tapın. Dəyər müəllim, bu şəkili siz tapmalısınız. Dəyər müəllim, heç dönüb baxmır. Bu necə tapaq, heç mən bilmədim kimdir. Mən bildim. Qulağımıza deyin də, heç olmasa. Adında bir meyvənin adı var. Balkan deyil. Nə çətin oldu. Sonra həmi muğam oxuyur, həmi estrada ifalar oxuyur. Sizi çox istəyir. Məndən başqa azında meyvə adı olan adam var. Var. Kimdir? Sən dayan qızım. Sizə kimdir təyərləm? Ona gələn olmadı. Sizə yaxın adamdır. Bir neçə dəfə sizin onun haqqında çox müsbət danışdığınızı eşitmişəm. Adını çəkmişsiniz, çox tərifləmişsiniz. Muğam müsabiqəsində iştirakçı olub. Və sizə yaxında, onu görürsünüz bu dəqiqə. Mən hələ öyrənməmişəm. Bundan o tərəfə kömək yoxdur. Al, baxam.